Text to Columns ilə davam edirik. Seçdim. Text to Columns. Baxdıq, indiyənə qədər devam et. Yəni, burada description bölməsində də yazıldığı kimi hər hansı bir sahəni, hər hansı bir karakteri, yəni simvola görə ayırırdıq. Fixit with nə üçündür? Bəzi məlumatlarım var ki, fix şəkildə düzülübdür, yəni standartdır. Yəni standart deyəndə nə nəzərdə tuturam? Baxın, günüm, ayım, ilim. Görürsünüz, iki rəqəmdən ibarətdir standart olaraq. Simvol sayı eynidir. Bu tip məlumatları ayırmaq üçün fixed with-dən istifadə edəcəm. Əslində bunu delimited ilə də ayırmaq olar, yəni nöqtəyə görə. Amma bəzi datalarda, misal üçün, fərz edin, burada nöqtə yoxdur. Artıq delimiteddə araya ayırmaq üçün simvolu bura tətbiq edə bilməyəcəyik. Fixed with, next, gəldik nəyə? Baxın, data preview. Burada yazılıbdır ki, create, delete, move eləmək üçün neyin əməliyəm? Baxın, demək, qırıq xəttimi create yaratmaq üçün hər hansı bir pozisiyada klik eləməliyəm. Görsünüz, yaratdım. Silmək üçün xəttimi double click eləməliyəm. 2 dəfə klikləyən kimi silinir. Move etmək üçün drag eləməliyəm. Drag nədir? Sağa sola doğru sürüşdürmək. Şeydir, yəni sağa sola doğru sürüşdürə bilərəm. Mən ayırmaq istəyirəm nəyi? Yaratdım. Və günü, ayı ilə ayırmaq istəyirəm. Next dedim. Bu hissələr bayaq baxdığımız hər bir məlumatlar lane idi. Destination deyirəm. Bu hissədə və finish deyib klikləyirəm. Baxın, həmin hissələr rahat şəkildə ayırıb verdi. Ki, bu nəyə görə bu şəkildə oldu? Çıxacaq məlumat general, rəqəm formatında olduğuna görə qarşısına nöqtə var idi, bu formaya saldı. Əgər mən text to columns deyib, baxın, fixed bizdə həmin oxu bu şəkildə tətbiq eləsəydim. Next. Dəkdik sağa. Next. Next. Destination olaraq bura və finish. Baxın, çox rahat şəkildə çıxaracaqdır. Bu oldu mənim nəyim? Fixed with. Gəlin fixed with ilə bağlı başqa bir task edək. Belə bir datam var. Bu datam nədir? Text tipli məlumatlarım var. Hansı ki, bir text tipli məlumatlardan, söhbət hansı text tipli məlumatdan gedir? Bizim text və CSV fayllarımız var idi. Text faylından məlumatımızı kopya edib yapışdırmışıq bura. Və hər hansı bir text tipli məlumatdan kopya edib bu hissəyə yapışdıranda, baxın, nə baş verir? Baxın. Əgər mən gəlib bunları ayırmaq istəsəm, görürəm ki, standart olaraq A1-ə kopya elədiyimə görə bütün bu gördüyümüz məlumatların hər biri A1-dədir hal-hazırda. Yəni, adi bu hissəyə diqqətlə baxsaq, görərik ki, B2-ə keçən kimi boş oldu. İstənilən tekst olan məlumatın üzərinə gətirən ki, boşdur. Və A1-ə klikləyəndə bütün məlumatlarım hal-hazırda A1-dədir. Ki, A1-in üzərində bir delete desəm, baxın, silindi. İndi gəldik nəyə? Məlumatlarım A-da olduğuna görə mən A sütununu seçməliyəm. Text to columns, bu dəfə fixed with deyirəm və next deyəndə baxın, özü avtomatik şəkildə necə ayırmağı burada tənzimlədi. Bu fixed with-in üstünlüyü. Bizə qalan next, finish deməkdir ki, dinamik şəkildə ayırıb, daha doğrusu statik şəkildə ayırıb mənə yazılmış oldu. Yəni, bir də funksiya yazdım, boşluqlara görə ayırma etmək mənim üçün kifayət qədər vaxt istəyirdi, çünki hər arada boşluq eyni deyildi. Amma mən fixed with vasitəsilə bunu çox qısa vaxt ərzində həyata keçirmiş oldum.